Əminəm ki, hər kəs mənim kimi gündə nə bişirəm deyə fikirləşməkdən yorulub. Əsas da uşaqların çalışırıq ki, sevdiyi yeməklər olsun ki, uşaqlar yesin. Ona görə bu reseptləsini paylaşıram. Bunu bütün uşaqlar sevəcəyi sandviç çörəkləri. İçini də zövqə görə hazırlaya bilərsiniz. Bir stəkan ilıq su, üzərinə bir stəkan süd, bir yemək qaşığı maya, bir yemək qaşığı şəkər tozu, 3 qaşıq duru yağ, bir çay qaşığı Duz əlavə edib qarışdırıram, üzərinə az az un əlavə edib yumuşaq ələ yapışan bir xəmir yoğururam. Mayalı xəmirlərdə həmişə çalışın xəmiriniz yumuşaq qalınsın. Xəmiri qoyuram mayalanmağa. Artıq xəmirim mayalanıb, gördüyünüz kimi necə yumuşaq xəmir alınıb və xəmirdən balaca kündələr hazırlayıram. 13-14 ədəd alındı, qızlar. Dairəvi şəkildə açıb içini duru yağ vururam və qatlayıb təkrar duru yağ vuracağam. Bunu ona görə edirəm ki, bişərkən yapışmasın. Təkrar duru yağ vurub qatlayıram. Bu formada hər birini hazırlayıb yağlı kağız çəddiyim soba listinə yığıram. Üzərinə yumurta vurub 180 dərəcədə isidilmiş sobada üzəri qızarana qədər bişirdim. Artıq hazırdır. Soyuduqdan sonra içini zövqə görə hazırlaya bilərsiniz. Mən bu günləri belə hazırladım. Çox da dadlı oldu, uşaqlar da çox sevdi. Mütləq qızlar sizlər də hazırlayıb uşaqları sevindirin. Görünüşü də məncə çox gözəldi. Videomu sona qədər izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Videomu bəyənməyi, fikirlərinizi yazmağı unutmayın.